Tanınmış prodüser Tarix Əliyevin analığı 190 manat almaq üçün müraciət edib. Ölkə TV-nin məlumatına görə, Tarix Əliyev bu haqda Instagramda hekayə bölümündə video paylaşarkən məlumat verib. Atamın həyat yoldaşı 190 manat almaq üçün müraciət edib, amma ala bilməyib. Cavab verilib ki, həyat yoldaşın işləyir. Prodüser daha sonra atasına niyə həyat yoldaşın 190 manat almaq istəyib, deyə müraciət edib.